Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Avqustun 25-də saat 15:45 radələrində Görüs-Qafan yolunun Qubadlı rayonunun aşağı Cibikli kəndi yaxınlığından keçən hissəsi istiqamətində yerləşən Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Qubadlı Əlahiddə Sərhəd Diviziyasının sərhəd döyüş məntəqəsinin ərazisində xidmətdə olan əsgər Şirəliyev Ruslan Nəriman oğlu Ermənistan silahlı qüvvələrinin 2 hərbi qulluqçusunun qəfil hücumuna məruz qalıb. Əlbəyaxa döyüş zamanı sinə nahiyəsindən süngü bıçaqla xəsarət alıb. DSH'dan Big Az'a verilen məlumata göre, diğer sərhəd nariyadlarının kömüye geldiğini gören Ermənistan hərbçileri ərazinin sıx meşelik olmasından istifadə ederek geri kaçıblar əsker Ruslan Şirəliyev təcili olarak Dövlət Sərhəd Xidmətinin hərbi hospitalına təxliyə edilib, hazırda həyatı üçün təhlükə yoxdur. Baş vermiş hadisəyə göre bütün məsuliyyət Ermənistan tərəfinin üzerine düşür ve bu təxribata adekvat cevap veriləcək məlumatda vurulanıb.